Akşamınız hayır olsun. Benim çiçek, güzel göçey ne belerim. Salam uşaklar. Nicat, Nicat. Gugu, Gugu onlarla işin olmasın. Narahat eyleme. Niye? Maraqlı kitap tapıblar. Onu okuyorlar. Koy oxusunlar. Onda sonra Mehrimah gel bize danışar. Elbette danışarlar. O kitabın hakkındaydı. He, mütlak danışarlar. Ama indi istəyirəm mən səni bir de ekran karşısındaki nevelerimizi bir sınağa çekim. Ne deyirsiniz uşaqlar? Razısınız? Mən razıyam. He, yəqin ki siz de razısınız. He, şərtimiz belə olacaq. Biz sizə ekranda müxtəlif canlıların kölgəsini göstərəcəyik. Və siz tapmalısınız ki, bu hansı canlıdır? Tapa biləcəksiniz. Mən tapa biləcəm. Hə, baxım görüb kim tapa biləcək. Diqqətlə baxın şəkillərə. Bu hansının kölgəsidir? Atın. Atın, düzdür. Bəs bu neyin kölgəsidir? Cücənin. Cücənin. Aferin sizə. Bu neyin kölgəsidir? İtin. İtin. Yenə də düz tapdınız. Figurun arkasında hansı heyvan gizlenip? İnekti. Düzdü. Düzdü. İnekti. Tapın yürek. Bu nedir? Bir dege. Hint toyuğu. Elbette ki Hint toyuğudur. Göstərin görüm, bu neyin kölgəsidir? Pişeyin. Pişeyin. Yenə də düz tapdınız. Aferin sizə. Bəs bu figurun arxasında nə gizlənir? Dovşan. Əlbəttə ki, dovşan. Bəs bu nədir? Keçi. Düzdür. Bu keçidir. Bunu seçin görək. Bu toyuqdur. Toyuqdur. Aferin sizə mənim ağıllı nəvələrim. Bəs bu? Bu ördəkdir. Əlbəttə ki, ördəkdir. Aferin sizə uşaqlar. Bütün göstərdiklərimizi düz tapdınız. Nənə, o birilərini də tapa bilərdim. Siz mənim ağıllı nəvələrimsiz. Amma indi qarşıda bizi nağıl cizgi filmi gözləyir axı. Hə, əvvəlcə nağıldan başlayaq. Biri vardı, biri yoxdu. Bir qarı vardı. Bu qarının vardan dövlətdən bircə keçisi, bir də ördəkləri var idi. Bir gün səhər qarı yerindən qalxdı. Hava çox isti olduğu üçün açıb keçini bağçaya buraxdı. Ördəklər də keçinin yanında bağçaya uçuşdular. Qarı gətirib bir qab dən qoydu və aralandı ki, ördəklər gəlib dəni yesinlər. Ördəklər elə qaba yaxınlaşmaq istəyirdilər ki, birdən bir iri, qara quş həmin qabın üzərinə şığıdı. Gəlib qabdan bir az dən yedi və yenə də uçub getdi. Ördəklər bunu görüb bərk qorxuya düşdülər. Və daha heç qaba yaxın gəlmədilər. Axşam qarı baxıb gördü ki, onlar üçün qoyduğu qabda yemin çoxu qalıb.
öz-özünə fikirləşdi ki, bəlkə ördəklər xəstələnib və çox bikef oldu. İkinci gün yenə həmin hadisə təkrarlandı. Yenə qarı qabı dənlə doldurub həyətə qoydu. Ördəklər yenə qaba yaxın gəlmədilər. Hələ qaba yaxın gəlməkləri bir tərəfə. Onlar heç nə göldə üzməyə getdilər, nə kolluqdan çıxdılar. Ördəklər möhkəm qorxmuşdular. Üçüncü gün qonşu həyətdəki balaca bir ördək ayaqlarını yan basa-basa bu ördəklərin yanına gəldi. Ona danışdılar ki, bura böyük, iri, qapqara bir quş gəlmişdi və biz o quşdan çox bərk qorxmuşuq. Odur ki, yem qabımıza belə yaxın gedə bilmirik, nə kolluqdan çıxırıq, nə göldə üzürük. Balaca ördək dedi ki, siz heç də qorxmayın, mən o quşun öhdəsindən gələrəm. O biri ördəklər çox təəccübləndilər, amma balaca ördək dediyi kimi də elədi. Səhəri gün bu həyətə keçdi. Yenə həmin qara quş gəlib ördəklərin qabındakı dəndən dimdikləyirdi. Balaca ördək ona yaxınlaşdı və dimdiyi ilə onun qanadından möhkəmcə yapışıb özünə tərəf çəkdi. Qara quş ağrıdan diksindi və uçmağa başladı. Beləcə həmin quş həmin həyətdən bir dəfəlik uçub getdi. Ördəklər bunu görüb çox sevindilər və balaca ördəyə öz təşəkkürlərini bildirdilər. Nənə! Burada da nağılımız sona yetdi. Çox maraqlı nağılıydı. İndi qaldı. İndi qaldı çizgi filmimiz. Gəlin çizgi filminə baxaq. Baxaq. Əziz nəvələrim, bugünkü görüşümüzün də sonuna gəldik. İndi isə yatıb dincəlmək vaxtınızdır. Gecəniz xeyrə qalsın, mənim ağıllı nəvələrim. Salamat qalın uşaqlar. Hamınıza şirin yuxular.